2050-ci ildə 800 milyon insan başgicəllənməsindən əziyyət çəkəcəyi tipdə ən çox rast gəlinən şikayətlər arasında olan başgicəllənmə ümumi əhalinin 20-30%-nə əhatə edir. Mütəxəssislər 2050-ci ildə 60 yaşdan yuxarı əhalinin sayı 2 milyard olacaq və 800 milyon insan başgicəllənməsindən şikayət edəcək proqnozunu verir. Başgicəllənmənin insanın həyat keyfiyyətinin 80% azaldığını söyləyən Türkiyəli professor Özgürgün uzun iş saatları, stress və yuxusuzluğun başgicəllənmə səbəb olan amillər arasındadır deyib. Həkim həmçinin başgicəllənmələrin işçilərin məhsuldarlığını azaldığını söyləyib. Hətta onların işdən çıxarılmasına səbəb olan hallar da var. Digər tərəfdən başgicəllənməyə səbəb olan xəstəliklərin sıralanmasında ciddi dəyişikliklər baş verir. Təxminən 30 il əvvəl daxili qulaqla bağlı xəstəliklər həmişə ön planda idisə, bu gün inanılmaz dərəcədə başgicəllənməsi ilə psixoloji əsaslı xəstəliklər ön plana çıxmağa başlayıb deyə həkim bildirib.